Zaqatala rayonunda yaxın bir neçə ay öncə baş verən sel hadisəsindən sonra yağmurlu havalarda sakinlər ciddi narahatçılıq keçirir. Rayon ərazisindən keçən 7 çayın daşması nəticəsində sel suları çay ətrafı ərazilərdə əkin sahələrinə, xüsusilə Vöhtala, Höytala və Yolayrıç kəndlərinə ziyan vurmuşdu. Sözü gedən ərazilərdə sel təhlükəsizliyi məqsədi ilə çay yatağı lildən və qumdan təmizlənib, çay ətrafı bəndlər qurulub. Sel sularının bastığı Zaqatala şəhərinin Nizami küçəsində isə 100 metr uzunluğunda yeni beton bənd salınır. Ümumilikdə isə sel sularından mühafizə məqsədi ilə 2018-ci ilin 9 ay ərzində 906 min kubmetr çay yataqları və 264 min kubmetr su kanalları Lildən və Kölköstan təmizlənib. Sel təhlükəsi olan ərazilərdə 1820 kubmetr çay kənarı mühafizə bəndi əsaslı təmir edilib. Yağan güclü yağışlar nəticəsində bizim sahil mühafizə bəndlərində çatlar əmələ gəlmişdi. Yəni yuma getdiyinə görə indi biz orada bizim işimiz deməli şporlayan dayaqlar tikməkdən ibarətdir. Nizami küçəsində küçə deməli tamamilə yuyulmuşdu. Evlər üçün qorxu əmələ gəlmişdi. Yəni təhlükə əmələ gəlmişdi. Ona görə indi o dövlət vəsaiti hesabına orada hal-hazırda 100 metr 150 metr uzunluğunda bənd tikintisi iş aparılır. Bir vaxt buralara sel gəldi, möhkəm buranı sel vurub dağıtdı. Az qaldı evin içinə su dolsun. Çox sağ olsun. Gəldi, biz getmişdik bəzi orqanlara deməyə, xəbər verməyə gəldilər, nə lazımdır, elədilər. İndi də damba çəkilir, sağ olsun, çox razıyıq, Allah razı olsun. Çay yataqlarının və suvarma kanallarının təmizlənməsi və bəndlərin təmiri sayəsində işlər ilin sonuna dək davam edəcək. Bununla yanaşı, baş verə biləcək hər hansı bir təbii fəlakətin qarşısını vaxtında almaq məqsədi ilə Zaqatala Suvarma Sistemləri İdarəsinin texnikası və canlı qüvvəsi sel təhlükəli ərazilərdə hazır vəziyyətdə saxlanılır. Lakin mənbəyini dağlardan alan 7 iri çayın keçdiyi rayonda müəyyən ərazilərdə yeni beton bəndlərin salınmasına ehtiyac olduğu bildirilir. Pərvanə Mustafayeva, Vüsalə Cərçivə, Bəşir Rəhimov, Zaqatala.